sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbər izləyirsiniz. Əvvəlcə anonslarımız var. Prezident İlham Əliyev Pakistan Silahlı Qüvvələrinin quru qoşunları komandanı Asim Muniri qəbul etdi. Müdafiə Nazirliyi Qarabağ bölgəsində küllü miqdarda aşkar edilən mühəndis döyüş sursatlarının video görüntüsünü yaydı. Vagif Xaçaturyan Meşəlinin qatilidir. Atamı, anamı da o qətlə yetirib. Xaçaturyanın məhkəməsində səslənən şahid ifadələri ASTV xəbərdə. İsrail ordusu Qəzada quru əməliyyatlarını genişləndirir. Yenidən qaçqın düşərgəsi hədəf alındı. Qız yoxsa oğlan dilemması. Selektiv abortlar cəmiyyəti uçuruma aparır. Sos siqnalını verməyin vaxtı deyilmi? Birinci Beynəlxalq Türk Soyu Teatr Festivalı açılışını Qarabağname tamaşası ilə etdi. Qış qapını döyməkdədir. Bəs qazanxanalar əhalinin istiliyə tələbatını ödəməyə hazırdırmı? İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev bugün Pakistan Silahlı Qüvvələrinin quru qoşunları komandanı Asim Muniri qəbul edib. Dövlətimizin başçısı ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin müxtəlif istiqamətlərdə, o cümlədən hərbi sahədə uğurla inkişaf etdiyini bildirdi. Prezident İlham Əliyev Ermənistanın Azərbaycana təcavüzü dövründə Pakistan hökumətinin və xalqının ölkəmizə göstərdiyi davamlı dəstəyi yüksək qiymətləndirdi. Dövlətimizin başçısı Pakistanın Ermənistanın təcavüzünə görə bu ölkə ilə diplomatik əlaqələr qurmamasını Azərbaycana göstərilən qardaşlıq münasibətinin nümayişi kimi dəyərləndirdi. Prezident İlham Əliyev 2-ci Qarabağ müharibəsi dövründə də Pakistanın Azərbaycana göstərdiyi siyasi dəstəyə görə minnətdarlığını ifadə etdi. Dövlətimizin başçısı torpaqlarımızın işğaldan azad olunması kimi tarixi missiyanı başa çatdırdığımızı, suverenliyimizin tam bərpa olunduğunu, işğaldan azad edilmiş ərazilərimizdə geniş miqyaslı yenidən qurma işlərinə başlanıldığını məmnunluqla qeyd etdi. Prezident İlham Əliyev Azərbaycanla Pakistan arasında hərbi sənaye sahəsində uğurlu əməkdaşlıq olduğunu deyərək ölkələrimizin birgə hərbi təlim keçirməsinin önəminə toxundu. Dövlətimizin başçısı beynəlxalq səviyyədə ölkələrimizin suverenliyi və ərazi bütövlüyü məsələsinə toxunaraq, Azərbaycanın qardaş Pakistanı Cəmmu və Kəşmir məsələsində hər zaman dəstəklədiyini bir daha qeyd etdi. Prezident İlham Əliyev Asim Munirin səfərinin əməkdaşlığımızın möhkəmlənməsi işinə xidmət edəcəyinə əminliyini bildirdi. Asim Munir 2-ci Qarabağ müharibəsində əldə olunan qələbə və bu ilin sentyabrında həyata keçirilən antiterror tədbirlərində Azərbaycanın qazandığı uğurlar münasibəti ilə təbriklərini çatdırdı, bunun Pakistanda böyük sevinclə qarşılandığını qeyd etdi. Qonaq Pakistanın Azərbaycan xalqı ilə qardaşlıq əlaqələri nümayiş etdirərək Ermənistanı bugünə kimi tanımadığını bir daha vurğuladı. Asim Munir Cəmmu və Kəşmir məsələsində ölkəmizin dəstəyinə görə minnətdarlığını bildirdi. Müdafiə Nazirliyi Qarabağ bölgəsində küllü miqdarda aşkar edilən mühəndis döyüş sursatlarının video görüntüsünü yaydı. Bir noyabr 2020-ci il 44 günlük vətən müharibəsinin 36-cı günündə cəbhədən Azərbaycan ordusunun qələbə xəbərləri gəlirdi. Zəfərə isə sayılı günlər qalırdı və elə həmin günün tarixi xronologiyasına indi nəzər salacaq. 2020-ci il noyabrın 1-i zəfərə gedən yolun 36-cı günü idi. Cəbhənin Ağdərə, Ağdam, Xocavənd və Qubadlı istiqamətlərində hərbi əməliyyatlar uğurla davam edirdi. Məğlubiyyətə uğrayan düşmən yaşayış məntəqələrini hədəf alırdı. Tərtər şəhəri, Şıxarx qəsəbəsi, Qapanlı, Əskipara, Səhləyabad kəndləri, həmçinin Ağcabədinin yuxarı Qiyaməndinli kəndi düşmənin intensiv artilleriya atəşinə məruz qaldı. Həmin gün düşmənin xeyli canlı qüvvəsi, hərbi texnikası məhv olundu. Rabitə güllələri və avtomobil texnikaları sıradan çıxarıldı. Azərbaycan ordusu Ermənistan silahlı qüvvələrinin döyüş sursatı yüklənmiş hərbi yük maşınlarını da partlatdı.
Zəngilan istiqamətində qarşı tərəfdən hərbi qənimətlər götürüldü. Ədalətin bərqərar olunması uğrunda Azərbaycanın haqq mübarizəsinə qardaş Türkiyə mənəvi siyasi dəstəyini bir daha göstərdi. Qarabağ məsələsini devam edən bu ameliyatlar konusunda vatandaşlarımız çok yakından takip edilir ve bize sürekli daha fazla destek verin, Azerbaycan'ı yalnız bırakmayın diye uyarılarda bulunuyor. Prezident İlham Əliyev ise desteğe göre Türkiye halkına teşekkürünü bildirdi. Müharibənin ilk günlerinden, ilk saatlerinden başlayarak birtiye bizim yanımızdadır. Əziz qardaşım, Sayın Cumhurbaşkanı dediği gibi Türkiye her zaman Azerbaycan'ın yanındadır. Azerbaycan yalnız değil ve bu siyasi ve manevi destek bugün de devam edir. Bizi Azerbaycan halkını çok memnun edir ve bir daha gösterir ki biz bütün dövrlerde, yaxşı günlerde, çetin günlerde birbirimizin yanındayız. Ve bu siyasi ve manevi destek elbette ki bizi ruhlandırır ve biz fakir işimizi devam ettiririk. Böyük səfərə isə sayılı günlər qalırdı. David Nuraşvili, Seymur Novruzov, ASTV Xəbər. Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Vagif Çirkizoviç Xaçaturyanın cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. İclasda zərər çəkmiş şəxslərin ifadələri dinlənilib. Yasamal rayon məhkəməsinin inzibati binasında Xaçaturyan Vagif Çerkezin sayca 5-ci məhkəmə prosesi həyata keçirildi. Qeyd edək ki, Vagif Xaçaturyan Meşəli hadisələrində bilavasitə iştirak edib. Bugün keçirilən məhkəmə iclasında əvvəlki proseslərdə zəruri səbəblərdən dolayı iştirak edə bilməyən zərər çəkmişlərin və hadisə şahidlərinin ifadələri elan olundu. Bildirildi ki, Meşəli kəndinə daxil olan Vagif Xaçaturyanın da olduğu erməni birləşmələri azərbaycanlıların evlərini yandırıblar. Zərər çəkmişlər və hadisə şahidləri kənddə mülki əhaliyə qarşı ermənilər tərəfindən qətlam törədildiyinə şahid olduqlarını vurğuladılar. Zərər çəkmiş Salman Rəhimov ifadəsində Meşəlidə törədilən cinayətlərin başında duranlardan birinin də Vagif Xaçaturyanın olduğunu bildirdi. Qeyd etdi ki, ermənilərin hücumu zamanı 2 güldə yara salıb. Mənim daylarım, qolumlarım hamısı orada iştirak edib, orada yaşayıblar. Onlar da hamısı bu kişini dəqiq tanıyıblar, özü də boynuna alır, etiraf edir ki, həqiqətən mən onları hamısını tanıyıram, münasibətim olub. Onlar da həmişə bizə deyirdi ki, bu işin başçısında duran bu Vagif Xaçaturyandır. Məhkəmə prosesində digər zərər çəkmiş Elşad İbadullayev Vagif Xaçaturyanın dəstəsinin Meşəli kəndinə hücum barədə bütün kənd sakinlərinin danışdığını dedi. O zaman uşaq olduğundan onu yaxından tanımayan Elşad İbadullayev 1991-ci il dekabrın 22-sində ermənilərin atəş səsinə yuxudan oyandığını proses iştirakçılarının diqqətinə çatdırdı. Bildirdi ki, Vagif Xaçaturyan və dəstə üzvləri səs gücləndiricilər vasitəsilə sakinlərdən kənddən çıxmalarını tələb edirdilər. Müxtəlif silahlardan Meşəlini atəşə tuturdular. Mən onu deyirəm ki, sən deyirsən olmamışam, amma mən sənin yerin olsam, mən də deyirəm olmamışam. Amma o kəndin bütün cığırlarını, bütün yerlərini tanıyan oydu. Bələdçinin ən başda gedən terroristin biri oldu. Bu, əlbət gözünü soğurtalayacaq ki, mən olmamışam. Mamamın çoğulun güllələyiblər, İsmaili, ondan sonra mamamın özün güllələyiblər, qaynatam güllələyiblər, öldürüblər daha doğrusu. Çox adam, yeznəmin atasını güllələyiblər, öldürüblər Əmbər kişi. Ham bir-birə bağlıydı, qohum əqrabaydı. Demək olar ki, Meşəlinin 90% bir-birinə bağlı qohum əqrabadı. Müttəhim Vagif Xaçaturyan isə bildirdi ki, Meşəliyə hücumda iştirak etsəydi, yaralanardı. Hakim isə ona sual ünvanlayaraq soruşdu. Məgər silahlı hücumda iştirak edən hər kəs yaralanır mı? Məhkəmənin növbəti iclası noyabrın 6-sına təyin edildi. Rövşən İlyasov, Zaur Dadaşov, ASTV Xəbər. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən işğaldan azad olunan ərazilərin mina və partlamamış döyüş susatlarından təmizlənməsi üzrə tədbirlər davam etdirilir. Müdafiə Nazirliyi sentyabr ayında antiterror tədbirlərinin həyata keçirildiyi ərazilərdə aşkar olunan qanunsuz erməni hərbi birləşmələrinə məxsus növbəti silah sursat anbarlarının, emalatxanaların görüntülərini yayıb.
Ordumuzun həyata keçirdiyi antiterror tədbirlərindən sonra Qarabağda partlayıcı vasitələrin saxlandığı ambarlar aşkarlanıb. Qanunsuz erməni hərbi birləşmələrinə məxsus ambarlarda xeyli sayda əldə qayırma minalar və daha çox insan tələfatı üçün istifadə edilən metal parçalar, eləcə də kustar üsullarla hazırlanan digər partlayıcı qurğuların olduğu müəyyənləşib. Qəlpəli mina təxminən 50 metr məsafədə və 45 dərəcə bucaq altında şəxsiyyətin zərər yetirmə imkanı var. Gördüyünüz kimi bunun həm ayaqları var müxtəlif relyefdə yerə bastırılmasına və digər bir onun tərkibində olan əlavə bir avadanlığı var ki, kranştein şəkilində ağaca, meşəlik bölgədə istənilən bir şəkildə forma alaraq lazım olan istiqamətə yönəldərək təxribat törətmə imkanı olan bir minadır. Aşkarlanan partlayıcı sursatların əsasən 2021-ci ildə Ermənistanda istehsal olunduğu müəyyən edilib. Bu mühəndis döyüş sursatı ambarı müxtəlif tipli həm minalardan piyada əleyhinə, tank əleyhinə, piyada əleyhinə minaların həm istiqamətləndirilmişi, həm qəlpəli dairəvi xarakterli, tank əleyhinə minaların çoxlu çeşidi, xüsusilə plastik, belə deyək, üstü plastiklə örtülmüş plastik tipli minalar ki, bunların ərazidə tapılması, aşkar edilməsi böyük çətinliklər yaradı. Çünki onların içində partlayıcısında olan minimal şəkildə bir metal var ki, metal detektorlar bizim minaxtaranların tapılması. Amma buna baxmayaraq yenə də müasir əlimizdə olan avadanlıqlar imkan verir ki, onları tapıb aşkar edək. Bu faktlar Ermənistandan Azərbaycanın Qarabağ bölgəsinə Laçın yolu vasitəsilə qanunsuz hərbi daşmaların həyata keçirdiyinin əyani sübutudur. David Nuraşvili, Rövşən İlyasov, ATV Xəbər. İşğaldan azad edilmiş ərazilərdə minaya düşmüş daha bir ayının videosu yayılıb. Hələ bu yaxınlarda İctimai Birlik tərəfindən 8 beynəlxalq təşkilata minaya düşən erməni terrorundan əziyyət çəkən heyvanlarla bağlı məktub yazılıb. Amma cavab yoxdur. Əməkdaşlarımız Orxan Qayıbov və Fidan Şakir qızı sözü gedən təşkilatlarla əlaqə yaratmağa çalışdılar. İndi hansı cavabı ala biliblər, sujetdən biləcəyik. Nə mesajlarımıza, nə də zənglərimizə cavab var. Əslində, bu özü də cavabdır. Bu, o deməkdir ki, biz heyvanların müdafiəsi ilə məşğul olan beynəlxalq bir təşkilatıq, lakin məsələ Azərbaycan olanda heyvanlara belə fərq qoyuruq. Bir neçə gün öncə Bioloji Müxtəlifliyi Mərkəzi İctimai Birliyi azad edilmiş ərazilərdə minaya düşən heyvanlarla bağlı sözü gedən təşkilatlara məktub ünvanlayıb. Biz də öz növbəmizdə məsələyə reaksiyalarını öyrənmək üçün müraciət etdik. Lakin cavab bəllidir. Halbuki dünyanın istənilən yerində küçədə ac qalan pişiyə belə reaksiya verirlər. Doğrudur, verməlidirlər də. Çünki fəaliyyətləri bundan ibarətdir. Amma başqa ölkədəki ac pişiyə reaksiya verib, Azərbaycanda minaya düşən heyvanları görməzdən gəlmələri artıq başqa məqamlardan xəbər verir. Araşdırmamız zamanı öyrəndik ki, bəzi müraciətlərə cavab gəlib. Amma necə cavab? Çox hiləgərcəsində bizə belə deyək də, ümid verməyə çalışırlar. Sanki bizim yanımızda olmağını göstərirlər. Amma əslində isə pərdə arxasında baxırlar ki, biraz da bunu bürokratik mi əngəllərlə və yaxud da başqa yollarla nə qədər məsələni uzadaq. Biraz zaman keçəndən sonra düşünürlər ki, biz də artıq ruhdan düşərik, geri çəkilərik, əl çəkərik də mənası yoxdur. Amma bizdə elə bir yanaşma yoxdur. Saysız faktlar var və biz onları bir daha göstəririk. Minaya düşərək yaralanan ayılar, şikəst qalan bəbirlər, boynuna partlayıcı qurğu bağlanan itlər. Hələ bu yaxınlarda biz özümüz Qafandakı süni göldən Oxçuçaya tullantı sularının axıdılmasını çəkib göstərdik. Yəni sübut var, sıra səbəbkarların cavab verməsindədir. Əslində, ən effektiv yol isə dediyim kimi məhkəmə qaydasında onlardan təzminatın istənilməsi və yaxud da ən azı etiraf etmələr ki, bəli, biz ümumiyyətlə Azərbaycanın yaxud da dünyanın, Qafqazın təbiətinə də bu zərəri vurmuşuq və buna görə də məsuliyyətimizi dərk edirik. Məhz bunun üçün beynəlxalq təşkilatların Ermənistana təzyiqi vacibdir. Amma görünür, həmin təşkilatlar üçün Marseldə oturub dünyamız təhlükə ilə üz-üzədir deyə göz yaşı tökmək, o təhlükələri aradan qaldırmaq üçün səy göstərməkdən daha vacib, ya da daha sərfəlidir. Fidan Şakir qızı, Orxan Qayıbov, Zaur Bayramov, Nuran Ələkbərli, ATV Xəbər.
İsrail ordusu Qəzada quru əməliyyatlarını genişləndirir. Yenidən qaçqın düşərgəsi hədəf alındı. Milli Məclisin sədri Sahibə Qafarova Koreyada rəsmi səfərdə olub. Səfər çərçivəsində Koreya Milli Assambleyasının sədri Jinpyo Kim ilə görüş olub. Koreyalı həmkarı ilə görüşdə Milli Məclisin sədri Sahibə Qafarova bildirib ki, ölkələrimiz arasında müxtəlif formatlarda qarşılıqlı, faydalı əməkdaşlığı inkişaf etdirmək üçün yaxşı imkanlar var. Ölkələrimiz ənənəvi format və təşkilatlarla yanaşı yeni əməkdaşlıq formatlarında da birgə fəaliyyət göstərə bilər. Spiker Koreyanın Türk Dövlətlər Təşkilatı ilə tərəfdaş ölkə kimi əməkdaşlığının mühüm nəticələrin əldə olunmasına gətirib çıxara biləcəyini inamını ifadə edib. Sahibə Qafarova regionda mövcud olan vəziyyət, işğaldan azad olunan ərazilərdə yenidən qurma və bərpa işləri, həmçinin antiterror tədbirləri barədə geniş məlumat verib. Azərbaycanın regionda sülh və təhlükəsizliyin təmin olunmasında maraqlı olduğunu deyən Milli Məclisin sədri bildirib ki, sülh müqaviləsinin imzalanması regionda əminamanlığı təmin edəcək. O təəssüflə vurğulayıb ki, bəzi ölkələr Cənubi Qafqazda sülhün yaranmasını istəmirlər. Koreya Milli Assambleyasının sədri Jinpyo Kim beynəlxalq hüquqa əsaslanmağın vacibliyini vurğulayaraq deyib ki, Azərbaycan regiona sülh gətirmək üçün böyük səylə işləyir. Koreya bu səylərin nəticə verəcəyinə inanır. Görüşdə həmçinin Azərbaycanın su təchizatı sistemlərinin inkişafı, ölkəmizin bərpa olunan enerji sahəsində həyata keçirdiyi proqramlar və bu sahələrdə Koreya şirkətlərinin iştirakı məsələləri ətrafında fikir mübadiləsi aparılıb. İsrail Müdafiə Qüvvələri Qəza zolağında quru əməliyyatlarını genişləndirir. Buna paralel olaraq Cəbəlliyə qaçqın düşərgəsi 24 saat ərzində artıq ikinci dəfə raket hücumuna məruz qalıb və bu arada Misir müharibə başlayandan bugünədək ilk dəfə Qəza zolağından əcnəblərin çıxarılması üçün Rəfah sərhəd keçid məntəqəsini açıb. İsrail ordusu Qəzza zolağının şimalında yerləşən Cəbəlliyə qaçqın düşərgəsinə son 24 saat ərzində ikinci dəfə zərbələr endirib. Bombardıman nəticəsində onlarla insanın öldüyü bildirilir. Bundan əvvəl İsrail Müdafiə Qüvvələri Cəbəlliyə qaçqın düşərgəsinin vurulması nəticəsində 7 oktyabr hücumlarına rəhbərlik edən Həmas komandirlərindən biri İbrahim Biyarinin öldüyünü bildiriblər. Həmasın nümayəndəsi bu xəbəri təkzib edib. Fələstinin səhiyyə mənbələri Cəbəlliyəyə ilk hücum nəticəsində 50 nəfərin öldüyünü və 150 nəfərin yaralandığını qeyd edib. Lakin Həmasın bəyanatında ölənlərin sayı 400 nəfər göstərilir. Həmas Cəbəlliyəyə hava zərbələri zamanı 7 nəfər İsrailli girovun da həlak olduğunu bildirib. Qeyd edək ki, Cəbəliyə 1948-ci ildən bəri İsrail ilə müharibələr nəticəsində didərgin düşmüş fələstinlilərin sığınacağı hesab olunur. Bu arada Yordan çayının qərb sahilində Cenin qaçqın düşərgəsinə də hava zərbəsi endirilib. Dron hücumu zamanı 3 fələstinli həlak olub. İsrail ordusu hava hücumları ilə yanaşı Qəzza zolağında quru əməliyyatlarını genişləndirir. Ordunun rəsmi nümayəndəsi Daniel Hagari gecə boyu anklavın şimalında geniş miqyaslı döyüşlərin getdiyini və quru əməliyyatlarında 15 İsrail əsgərinin həlak olduğunu açıqlayıb. Qəzzadan təxliyə məsələsinə gəlincə, xarici ölkə vətəndaşları və ikili vətəndaşlığı olan şəxslər, eləcə də xəstə və yaralı fələstinlilər Qəzzanı tərk etməyə başlayıblar. Hələ ki, 20 fələstinli pasiyent, o cümlədən 7 yaralı uşaq və ikili vətəndaşlığı olan 110 şəxs anklavdan çıxa bilib. İlk mərhələdə müalicəyə ehtiyacı olan 88 fələstinlinin və 500 əcnəbinin Misirə göndəriləcəyi planlaşdırılıb. Sərhəd keçid məntəqəsinin müvəqqəti açılması ilə bağlı razılaşma Misir, Həmas qruplaşması və İsrail arasında Qətərin vasitəçiliyi və Amerika Birləşmiş Ştatları ilə koordinasiyalı şəkildə əldə olunub. Əcnəbilərin Qəzzadan çıxarılması məsələsi bugün Türkiyənin Xarici İşlər Naziri Hakan Fidanın İranlı həmkarı Hüseyin Əmir Abdullahyan ilə görüşündə də diqqət mərkəzində olub. Önümüzdəki günlərdə də belli miqdarlarda, artan sayılarda yabancı ülke vatandaşlarının Qazze'dan belli mekanizma ilə çıxarılmaya başlayacağını görüyoruz. Bunlar arasında Türk vatandaşları olması için de şu anda müzakerelerimiz devam ediyor.
İranın Xarici Naziri Hüseyin Əmir Abdullahyan isə münaqişənin gərginləşməsi ilə bağlı ölkəsinin mövqeyini bir daha dilə gətirib. Qətərin paytaxtı Doha'da Həmasın siyasi rəhbərliyi ilə keçirdiyimiz görüş və onlardan aldığımız məlumata əsaslanaraq bir daha qeyd edilməlidir ki, əgər mülki şəxslərə qarşı soyqırıma və müharibə cinayətlərinə son verilməsə, bir regionda həlledici və mühim qərara daha da yaxınlaşacaq. Fərdə Abbasova, Zümrüd Hüseynova, İlkin Əli, ASTV Xəbər. Rusiya-Ukrayna müharibəsində də silahlar susmur. Bugün Rusiyanın nəzarətində olan Kırım yarımadasına Ukrayna ordusunun hava hücumu olub və müharibənin növbəti günü baş verənlərə ətraflı bizimlə Kiyevdən birbaşa bağlantı olan xüsusi müxbirimiz Amal Alışarlıdan öyrənəcək. Amal, hər vaxtınız xeyr olsun. Axşamınız xeyr. Bugün Kırım ətrafında cərəyan edən hadisələr rəsmi Kiyevin gündəminin əsasını təşkil edir. Ukrayna artilleriyasının əməliyyatları var. Günün ilk saatlerinde Kırım körpüsünde baş veren yangınların videosu medyada öz əksini tapdı. Ardından Sivastopol buxtasında ve Yarımadanın daha bir neçə nöqtəsində partlayışların olduğuna dair haberler geldi. Bu məlumatları Kiyevə Krimski Veter haber agentliyi çatdırır. Agentliyin məlumatına göre əməliyyatlar nəticəsində Kırımda Rusiyaya ait bir neçə strateji obyekt və ambarlar vurulub. Şərb cəbhəsində də aktiv döyüşlər davam edir. Donbasdan son xəbərləri quru qoşunları komandanı Aleksandr Sırski çatdırır. Generalın sözlərinə görə Rusiya qoşunları hazırda əsasən Kupyansk və Avdiyevka rayonları istiqamətində hücumların sayını və şiddətini artırır. Ancaq hər iki istiqamətdə Rus ordusu Ukrayna cəbhəsinin ciddi müqaviməti ilə qarşı qarşıyadır. İtkilər olsa da Donbasdakı mövqelərdə xüsusi bir dəyişiklik gözə dəymir. Bugün eyni zamanda Donetsk vilayətinin Mariupol şəhərində cənubda da şiddətli bir partlayış meydana gəldi. Mariupol işğal altında olduğu üçün oradan təfərrüatlı bilgilər almaq mümkünsüzdür. Əsasən, amma şəhərin meri Petro Andriushenkanın verdiyi məlumata görə partlayış böyük ehtimal ki şəhərin Azovstal qəsəbəsində baş verib. Qarşılıqlı dron hücumları da aktualdır. Əsasən paytaxt Kiyev və Ukraynanın sol sahil vilayətlərindəki iri şəhərlər dron hücumlarına məruz qaldı son sutkada. Səmada aşkarlanan dronların çoxusu havadaykən zərərsizləşdirildi. Çirkasa, Dnipro və Zaporojye vilayətlərində qismən əsasən mülki obyektlərdə dağıntılar da var. Hökumətin bugünkü proqramında isə hərbi əməliyyatların gedişatı və əhalinin iqtisadi, sosial rifahına dair məsələlər əsas müzakirə mövzuları idi. Məndən hələlik bu qədər, söz yenidən mərkəzdədir. Təşəkkür edirik Amal, sizə ətraflı məlumat üçün. Serbiyada isə yenidən növbədən kənar parlament seçkiləri keçiriləcək. Bu ölkənin prezidenti Aleksandr Vučić qanunverici orqanın buraxılması ilə bağlı sərəncam imzalayıb. Qərar çərçivəsində 2026-cı ildə keçirilməli olan parlament seçkiləri bu il dekabrın 17-sində təşkil olunacaq və bununla da serbiyalı seçicilər son 3 il yarım ərzində 3-cü dəfə səs verməli olacaqlar. Fransada fəaliyyət göstərən KEP İnsan Hüquqları Müdafiə Təşkilatı erməni lobbisi ilə üz-üzədir. Səbəb Fransa dövlətinin bu lobbi tərəfindən ədalətsiz və erməni maraqlarına görə çalışdırılmasıdır. Təşkilat hesab edir ki, bu əslində Emmanuel Macronun Azərbaycana qarşı ermənilərlə ittifaqının nəticəsidir və əsla Fransanın dövlət mövqeyi kimi təqdim edilməməlidir. Mövzunu əməkdaşımız Jalə Mütəlimovanın şərhi ilə davam etdiririk. Fransanın KEP, Vicdan Azadlığı Dərnəklərinin Koordinasiya İttifaqı, Prezident Emmanuel Macronun ölkə adından erməni-pərəst mövqə sərgiləməsinə etiraz edir və bu məqsədlə petisiya yaradıb. Təşkilat hesab edir ki, ermənilərlə şəxsi dostluq dünyaya Fransanın dövlət mövqeyi kimi təqdim edilməməlidir. Təşkilat bu adımı bir müddət öncə Fransadakı erməni lobbisinin təkidi ilə ölkənin Azərbaycanın Avropa Şurasına üzvlüyündən çıxarılması barədə məsələ qaldırmasına etiraz olaraq atıb. İttifaq rəsmiləri hesab edir ki,
Macron erməni saxçı Hristiyan Fransız lobby təşkilatının tələbi ilə hərəkət etməklə Fransanın gələcək maraqlarına böyük zərbə vurur. Bildirilir ki, 30 illik işğal müddətində yaradılan boz zonada Qondarma Respublika rəsmiləri tərəfindən Qarabağ ermənilərinin hüquqları ciddi şəkildə pozulub. Təşkilatın rəsmi internet səhifəsində Azərbaycan Prezidenti İlham Əliyev ölkəsinin bayrağını Xocalı şəhəri üzərində qaldırıb başlıqlı məqalədə bu məsələ ilə bağlı bildirilir ki, Azərbaycan keçmiş arsaq rəsmilərinin mühakiməsi zamanı bu nüansı diqqətdən qaçırmamalıdır. Bundan başqa qeyd olunur ki, Azərbaycana Fransanın və erməni lobbisinin birgə təzyiqlərinin dayandırılmasını vacib edən başqa mövqelər də var. Məsələn, Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığının Ermənistandakı nümayəndəsi Kavita Belani də məsələ ilə bağlı bilirəm ki, ərazini tərk edən ermənilərin avtomobil karvanı böyük tıxaclar yaratmışdı. Amma azərbaycanlıların onlara qarşı pis rəftarı ilə bağlı hər hansı məlumat yoxdur. Ermənilərin Qarabağı kütləvi şəkildə tərk etməsi Azərbaycan tərəfindən aparılan etnik təmizləmə deyil. Onlar əraziləri könüllü tərk edib. Onu da qeyd edək ki, Azərbaycan ermənilərə ərazilərdə qalıb yaşamağı təklif eləmişdi. Hələlik onların az sayda hissəsi təklifə müsbət yanaşıb. Ancaq Azərbaycan öz vətəndaşı olan bütün millətlərin bərabər hüquqluluğu üçün hər zaman ciddi mübarizə aparıb və mövqe ortaya qoyub. Xatırladaq ki, Fransanın Vicdan Azadlığı Dərnəklərinin Koordinasiya İttifaqı Birləşmiş Millətlər Təşkilatının məsləhətçi statusuna daxil olan Avropa Qeyri-Hökumət Təşkilatıdır. Jalim Təlimova, ASTV Xəbər. Rusiyanın Kamçatka yarımadasındakı məşhur Ključevskaya Sopka vulkanı aktivləşib. Son iki gündə vulkanda bir neçə dəfə kül püskürməsi olub və kül dəniz səviyyəsindən 10 kilometr hündürlüyə qalxıb, vulkandan cənub-şərqə doğru 365 kilometr hərəkət edərək təyyarələr üçün təhlükə yaradıb. Qeyd edək ki, 4500 nəfər əhalisi olan Ključi qəsəbəsinin 30 kilometrliyində yerləşən vulkanın kraterinin diametri 700 metrə yaxındır. Lisabondan azərbaycanlı turistin başına iş gəlib. Deməli, həmyerlimiz restoranlardan birində nar şirəsi sifariş etmək istəyib. O, fikrini ofisanta çatdırmaq üçün rus dilində yaxaçı, granat və sok sözlərinə telefonda tərcümə proqramı vasitəsilə portugal dilinə çevirib. Proqram isə bu ifadəni portugal dilinə mənim qumbaram var kimi tərcümə edib. Turist yazdığı cümləni restoran işçisinə göstərib və dərhal sonra hadisə yerinə gələn polislər antiterror əməliyyatı keçirək onu zoraki formada həbs ediblər. Məsələ aydınlaşdırıldıqdan sonra isə həmyerlimiz sərbəst buraxılıb. Qız yoxsa oğlan dilemması, selektiv abortlar cəmiyyəti uçuruma aparır. Sos siqnalını verməyin vaxtı deyilmi? Davam edirik, hörmətli tamaşaçılar. Və bir müddətdir ki, gündəm olan erkən nikah probleminə bu dəfə qonşu ölkədə nəzər salmışıq. Deməli, Gürcüstanın erkən nikahların sayına görə Şərqi Avropa ölkələr arasında ikinci yeri tutur. Təəssüf ki, bu mənfi statistikada soydaşlarımızın payı böyüdür. Gürcüstan təmsilçimiz Şah İsmail Şəmmədoğlunun erkən nikahların daha çox olduğu Acarstan Muxtar Respublikası və Azərbaycanların kompakt yaşadığı Kvemo Kartli Borçalı bölgəsindən hazırladığı bir reportajı var. Təqdim edirik. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının 2019-cu ildə gender bərabərsizliyi indeksinə görə Gürcüstanda 15-19 yaş qrupunda olan qızların 14%-i evlidir. Gürcüstan hüquq müdafiəçilərinin 2018-ci il insan haqlarından bəhs edən illik hesabatına görə erkən nikahların böyük qismi qeydiyyata alınmır. Erkən nikahlar əsasən etnik azərbaycanlıların kompakt yaşadığı Kvemo Kartli Borçalı və Acarya regionlarında, eləcə də paytaxt Tbilisidə geniş yayılıb. Cəmiyyət bir çox məsələlərə qarşı öz kəskin etirazını bildirməlidir. Bunlardan ən vaciblərindən biri erkən nikah məsələsidir ki, çox təəssüf ki, bugün də bizim cəmiyyətimizdə belə hadisələrə yol verilir. Mən bir vətəndaş olaraq erkən nikahın olmasına qəti etirazımı bildirirəm. Təəssüf ki, bu hallar yenə də cəmiyyətimizdə davam edir. Psixoloqlar, həkimlər tərəfindən elmi cəhətdən əsaslandırılmışdı ki, bu ciddi mənəvi, fiziki, psixoloji travmalara səbəb olur.
Təəssüf ki, bu cür travmalar əsasən fəsadlı ənənədən çıxa bilməyərək qızını yeni yetməlik yaşında evləndirən Azərbaycanlı ailələrdə yaşanır. Bütün Gürcüstana, o cümlədən ölkəmizə səs salan 14 yaşlı gəlinin qətli məsələnin ciddiliyini bir daha göz önünə gətirdi. Əgər qız yaşlı biri ilə məcbur evləndirilirsə, bu qeyri-məqbuldur. Məhkəmə necə bitəcək bilmirəm, ancaq təəssüf ki, bu zorakılığın qurbanı gənc bir qız oldu. Tez evlənmişdim, təhsilim yox. İstədim ki, övladlarının təhsil olsun, dünya görüş olsun. Bizim Borsalıda həmişə ədət-ənənədə belə şey var idi. Yəni ki, qızı qaçırdılar erkən 13-12 yaşında, ya qaçırdılar ya da verirdilər. İndi müasir dünyadır, yəni müasir həyatda yaşayırıq. Müasir həyatda yəni bu dəqiqə təhsil alırlar, bizim yaxşı uşaqlarımız var. Özünü bilmir. Bilmir ki, bunun yatdığı, durduğu, ata-ana bunun üstünü örtür, ata-ana bunun qeydinə qalır. 14 yaşında qız gedib kiminsə də ocağında gəlin ola bilərmi? Gürcüstanda nikah yaşı haqda qanun 2016-cı ildə sərtləşdirilərək minimal nikah yaşı 18 yaş müəyyən olunub. Cinayət məcəlləsində edilən dəyişiklikdə isə deyilir ki, 16 yaşlı və daha aşağı yaşlı insanla intim əlaqə cinayət məsuliyyəti yaradır. Belə hallara yol verənlər üçün 7 ildən 9 ilə dək həbs qəti imkan tədbiri nəzərdə tutulub. Qızların erkən getmələri, indi ki, bizim burada cəmiyyətdə gözəl bir irəliləyiş var. Bu axır 4 il ərzində demək olar ki, elə bir fakt hələ alınmayıb. Gürcüstan Elm və Təhsil Nazirliyinin statistikasına əsasən 2020-2021-ci illər ərzində 15 yaşadək olan 7367 qız təhsildən ayrılıb. Ancaq son zamanlar bu rəqəmlərdə azalma müşahidə edilir. Şah İsmail Şəmmədoğlu, Nəzrin Hüseynzadə, Azərbaycan Televiziyasının Gürcüstan Bürosu. Daha bir problem. Azərbaycanda da abortların sayı ildən ilə artır. Təəssüf edici daha bir məqam isə uşaqların doğulana dək cins seçiminə məruz qalmasıdır. Selektiv aborta müraciət edənlər çox zaman ailə üzvlərinin təkidi ilə bu qərarı verirlər. Sujetimiz var. Mənim 3 qız övladım var. Hal-hazırda hamiləyəm və qaynanam istəyir ki, mənim oğlan övladım olsun. Ötən il 58 min uşağın ana bətnində həyatına son qoyulub. Bunun böyük əksəriyyətini selektiv abortlar təşkil edir. Yəni, valideynlər uşağın cinsinə görə onu dünyaya gətirib-gətirməyəcəyinə qərar verir. Mən hamiləliyimin 12-ci həftəsidir. İstəmirəm abort elətdirmək. Sadəcə olaraq qaynanam və yoldaşımın İstəyinə görə də, yəni ki, onlar istəyir ki, oğlan övladım olsun, hamiləliyimi istəməyərək sonlandırmaq istəyirəm. Selektiv abortlara görə hazırda Azərbaycan dünyada birinci yerdədir. Bəs nə üçün valideynlər oğlan övladının doğulmasını istəyirlər? Övlad qeyrətli, xeyri övlad olmalıdır. Şəxsən mənim üçün önəm yoxdur. İkisi də evladdır yəni. İstəməzdim ki, uşaqlar tələf olsunlar. Çünki ya qız, ya oğlan fərqi yoxdur. Dünyaya gələn uşaqların cins nisbəti bioloji normaya uyğun 102-106-dır. Yəni, doğulan hər 100 nəfər qız uşağına 102-106 oğlan uşağı düşür. Lakin hazırda ölkədə cins nisbəti hər 100 qıza 112 oğlan təşkil edir. Aparılan təhlillər deməyə əsas verir ki, bu nisbət Azərbaycanda ötən əsrin 90-cı illərindən pozulmağa başlayıb. Normalda abort 12 həftəyə qədər protokolun icazə verilir, çünki o erkən abortlar sayılır. Uşaq o həftədən sonra 22 həftəyə qədər olur gecikmiş abortlar. Və ona görə də elə bil, necə deyim, dölün orqanları, əli, ayağı hamısı formalaşır və bunlar bu müddətdə istəyirlər hamiləliyi başa çatdırsınlar. Və biz bu abortu eləyəndə biz orqanizmi stresə salırıq. Qarmonlar tamam başqa cür çalışır. 15-49 yaş arasında hər 1000 qadına düşən abort sayı 22,1%-dir. Bu göstərici 5 il bundan əvvəl 14,2, 10 il bundan əvvəl 11,5% idi. Ailədə oğlan uşağının olmaması sanki həmin nəslin genofondun bitməsi kimi bəzən qəbul edilir və 2-3, hətta 4 qız uşağından sonra belə övladının dünyaya gəlməsini arzulamayan ailələr oğlan uşağı doğulması ümidi ilə 5-ci, 6-cı uşağı, hətta belə oğlan uşağı olması üçün müəyyən qədər cəhd edirlər. Cəmiyyəti ciddi narahat edən bu problem dövlət qurumlarının da diqqətindədir. Sözsüz ki, bu problemin qarşısının alınması üçün biz ilk növbədə vətəndaşlarla, cəmiyyətlə sırf
ünsiyyətdə sıx əməkdaşlıq etməliyik. Komitə olaraq gənclərlə, gənc ailələrlə bu mövzu ilə bağlı tədbirlər həyata keçirilir. Abortların qarşısının alınması ilk növbədə cəmiyyətinin rolu böyükdür və əsasdır. BMT-nin əhali fondunun hesablamalarına görə Azərbaycanda doğulan uşaqlar arasında cinsə görə nisbətin ciddi şəkildə pozulması davam etsə, 2050-ci ilə qədər hər il doğulan oğlan uşaqlarının sayı qız uşaqlarının sayından 12-15 min nəfər çox olacaq. Cəmiyyətdə kişilərin sayının bu templə artımı gender bərabərsizliyi, zorakılıq, erkən nigah, insan alveri və kriminal səviyyənin artması kimi neqativ halları özü ilə bərabər gətirir. Sədaqət Süleyman, Məmməd Vəliyev, AzTV Xəbər. Davam edirik. Azərbaycanda dayanıqlı maliyyə sabitliyi var. Ölkənin valyuta ehtiyatları 66,4 milyard dollara çatıb. İnflyasiya göstəriciləri də azalır. İllik inflyasiya göstəricisinin bu il üçün 4,3, gələn il 5,3, 2025-ci ildə isə 3,4 faiz olacağı proqnozlaşdırılır. Mərkəzi Bank uçot dərəcəsini 9%-dən 8,5%-ə indirməsi barədə qərar qəbul edib. Faiz dəhlizinin aşağı həddi 7,5%-dən 7%-ə, yuxarı həddi isə 10%-dən 9,5%-ə indirilib. İstənilən vətəndaş isə vəsaitin mənbəyini göstərməklə 20 min manat ekvivalentindən də yüksək məbləğdə xarici valyuta ala bilər və bütün bunlar barədə Mərkəzi Bankda təşkil olunan mətbuat konfransında məlumat verilib. Artıq bir müddətdir ki, sabit saxlanılan uçot dərəcəsi aşağı salındı. Yeni qərar inflyasiyaya təsir edən xarici və daxili amillərin dəyişimi, eləcə də valyuta bazarında təklifin tələbi əhəmiyyətli üstələməsi nəzərə alınmaqla verilib. Pul siyasətinə təsir edən amillər sırasında illik inflyasiya tempində azalma meyli davam edib. Bir neçə sahələr var, hansı ki bizim iqtisadiyyatımızın artımını dəstəkləyib. Burada mən xüsusilə turizm sahəsini qeyd etmək istəyərdim. Burada biz 26% artım müşahidə edirik. İnformasiya və rəbitə 14,7% artım göstərib. Tikintidə və emal sənayesində müvafiq olaraq 12,5 və 9,4% artım qeydə alınmışdır. İnflyasiya göstəriciləri də nəzarətdə saxlanılır. Faktiki inflyasiyanın azalmasına baxmayaraq, proqnoz üzrə inflyasiyanın xarici mühiti ilə bağlı bəzi qeyri-müəyyənliklər hələ də qalır. Buna səbəb, geosiyasi gərginliyinin artması fonunda qida və enerji qiymətlərində əlavə artımların olma ehtimalıdır. Ölkənin strateji valyuta ehtiyatlarının həcmi 66,4 milyard dollar təşkil edib. Mərkəzi Bankın valyuta ehtiyatları isə 10 ayda 16,8% artaraq 10,5 milyard dollara çatıb. Bu il bankların cəmi valyuta alışı, valyuta satışını 100 milyon üstələyib. Başqa sözlə, əhali dolları almaqdan daha çox satıb. O da qeyd olundu ki, hər bir vətəndaş vəsaitin mənbəyini göstərməklə istənilən məbləğdə xarici valyuta ala bilər. Bəzi biz belə bir iradlar eşidirik ki, banklar hansısa limitlər qoyub ki, 20 minindən yuxarı, 20 minədək falan. Bu bankların öz çirkli pulun yuyulması siyasəti nöqtəyi nəzərdən qoyduqları limitlərdir. Və bugün Azərbaycanda yaşayan hər bir sakin mənbəyini göstərərək 20 mindən yuxarı limitsiz öz manatlarını valyutaya dəyişdirə bilər. Son dövrlərdə lisenziyası geri alınaraq bağlanan banklara gəlincə, Mərkəzi Bankın sədri vurğuladı ki, lisenziyaları ləğv edilən Günay Bank və Muğan Bankda hesabatlılıq düzgün olmayıb. Maliyyə öhdəliklərinin təminatında ciddi çatışmazlıqlar aşkarlandığından onların fəaliyyəti dayandırılıb. Sığortalanan depozitlərin geriyə qaytarılmasında isə heç bir problem olmayacaq. Vəziyyət nəzarətdədir. Əli Rzaev, Nuran Ələkbərli, Orxan Qayıbov, AzTV Xəbər. Qış qapını döyməkdədir. Bəs qazanxanalar əhalinin istiliyə tələbatını ödəməyə hazırdır mı? Vətəndaşların diqqətinə 3 ildir ölkəmizdə fəaliyyət göstərən asan müraciətin əhatə dairəsi genişləndirilir və bundan sonra rastlaşdığımız problemlərlə bağlı asan müraciət mobil tətbiqi vasitəsilə müraciət edə biləcəyik. Mövzunu əməkdaşımız Niftullah Məmmədli davam etdirir.
Yaşadığınız ərazidə və ya ölkənin istənilən bir yerində belə bir çətinliklə qarşılaşırsınızsa, bunun üçün hər hansısa bir dövlət qurumuna müraciət etməyə ehtiyac yoxdur. Vətəndaşlar belə ictimai xarakteri daşıyan sosial problemləri və çatışmazlıqları gördüyü anda onu foto və video lentə alıb, asan müraciət mobil tətbiq etmə vasitəsilə aidiyyatı qurumlara yönləndirə bilərlər. Bunun üçün informasiya sistemi və onun mobil tətbiqi, kommunal, yol və nəqliyyat problemləri, infrastrukturun cari təmiri, abadlaşdırılması və təmizliyi ilə bağlı müraciətləri elektron xəritə üzərində qeyd edir. Daha sonra mobil tətbiq vətəndaşların ünvanladığı şikayətləri operativ surətdə aidiyyatı dövlət qurumlarına yönləndirir. Həmçinin sakinlər bu tətbiq vasitəsilə həmin müraciətlərə baxılmanın nəticələrini izləyə bilərlər. Müsahibimiz Təbriz Feyzullayev deyir ki, o da qısa zamanda bu tətbiqin üstünlüklərindən faydalanıb. Yaşadığım ərazidə olan problemləri, yəni piyadalar üçün keçidlər, daha sonra oturacaqlarla bağlı problemlər, tullantılarla bağlı problemlər. Bu problemləri telefonumla qeydə alaraq Asan Müraciət portalına daxil etmişəm. Yəni bir gün iş günü ərzində həmin müraciətlərə baxılıb, daha sonra həmin problemlər aradan qaldırılıb. Vətəndaşlar müraciət göndərərkən foto və video faylla yanaşı, əlavə səs və mətndən də istifadə edə bilərlər. Müraciətlər aidiyyatı qurumlara mobil tətbiq vasitəsilə bir iş günü ərzində göndərilir və onlara baxılmasının nəticəsi barədə məlumatlar aidiyyatı qurum tərəfindən sistemə əlavə olunur. Əgər həmin müraciətdə hər hansı bir aydın olmayan bir fakt aşkarlanarsa, bu zaman biz tərəfdən həmin müraciət vətəndaşa geri göndərilir və vətəndaşa dəqiqləşdirilməsi üçün müraciət ötürülür. Vətəndaş həmin müraciətini dəqiqləşdirərək yenidən təkrar müraciət edə bilər. Sistemin fəaliyyətində Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinə yanaşı 20-yə yaxın dövlət qurumu iştirak edir. Asan müraciət informasiya sisteminin məlumatlandırmasını həyata keçirmək üçün 908 çağrı mərkəzi yaradılmışdır. Vətəndaş həm mobil tətbiq, həm də informasiya sistemi barədə, onları maraqlandıran suallar barədə çağrı mərkəzi vasitəsilə məlumat əldə edə bilərlər. Bəli, siz hal-hazırda 908 Asan müraciət informasiya sisteminin çağrı mərkəzində əlaqə saxlayırsınız. Hazırda sistem üzərində 15 mindən çox istifadəçi qeydiyyatdan keçib. Asan müraciət informasiya sisteminə isə 5 mindən çox müraciət daxil olub. Xatırladaq ki, Asan müraciət informasiya sistemi ötən ilin sentyabrında Birləşmiş Millətlər Təşkilatının dövlət xidmətlərində innovasiyalar üzrə Cənub-Cənub şəbəkəsi tərəfindən ən yaxşı 15 rəqəmsal həll siyasına daxil edilib. Niftulla Məmmədli, Mirəziz Miraloğlu, Rauf Məmmədov, ASTV Xəbər. Soyuq qış ayları qarşıdadır. Necə deyərlər, qış qapını artıq döyməkdədir və soyuq havalarda əhalinin istiliyə də tələbatı artır. Aidiyyatı qurumlar artan tələbatı ödəmək üçün lazımi tədbirlər görür. Elə yeri gəlmişkən, bugündən etibarən dağlıq bölgələrdə qazanxanalar da işə salınıb. Təfərrüatları əməkdaşımız Rauf Məmmədov danışacaq. Havalar soyuyur və payız-qış mövsümü yaxınlaşdıqca evləri, nərəcədə obyektlərin istiliklə təminatı məsələsi gündəmə gəlir. Bu sahədə problemlərin yaşanmaması üçün gərək əvvəlcədən hazırlığa başlanılsın. Çatışmazlıqlar müəyyən edilərək aradan qaldırılsın. Vətəndaşlar arasında sorğu keçirərək, keçən mövsüm istiliklə bağlı narazılığın olub-olmadığını öyrənməyə çalışdıq. Sovetin dövründə köçmüşük bura. O vaxtlar var idi. Sonra ləğv elədilər, olmadı, biraz əziyyət çəkdik. İndi Allah canların sağ eləsin, ömürləri uzun olsun, gətirdilər, tikdilər həyətimizdə, kef eləyirik. İndi bu dəqiqə ehtiyac duyursunuz istilik sistemi quraşdırılmasına. Oğlum, bu nə sözdür? Hə, duyursan nədir? Gözləyirəm. Gözləyirəm. Ayın 15-ini gözləyirəm. Məcbur oldum, kombi qoydum. Bu atapirin işləyəndə də 1-2 il inanmadım bunlara, amma sonra gördüm ki, bunlar yaxşıdır. Getdim, məcbur oldum, keçdim bunlara. Çox yaxşıdır. Dağ rayonlarında istilik noyabrın 1-dən verilir. Paytaxt və digər rayonlarda isə mövsüm noyabrın 15-də başlayacaq. Binalara ötürülən istilik enerjisi yerləşdiyimiz qazanxanalarda əməl olunur. Belə ki, gördüyünüz bu qazanlarda su qızdırılaraq borular vasitəsilə paylanılır. Bununla da bina və mənzillər istilik sistemi ilə təmin olunur. İstehlakçıları keyfiyyətli, dayanıqlı və fasiləsiz qazla təmin etmək üçün mövsüm ərəfəsində geniş miqyaslı tədbirlər həyata keçirilib.
Bu illeri Azər İstilik Təhsilat üzrə 561 qazanxana və 88 istilik məntəqəsinin istismarını həyata keçirməklə ümumilikdə ölkə üzrə 3863 yaşayış binasının, o cümlədən 184.000-dən çox mənzilin, 286 orta məktəbin, 158 uşaq bağçasının, 150 səhiyyə obyektinin, 162 büdcə təşkilatının və 2200-dən çox digər kommersiya və təsərrüfat hesablı obyektlərin istilik enerjisi təmin olunması nəzərdə tutulur və bunun üçün bütün zəruri tədbirlər görülüb. İşğaldan azad olunan ərazilərdə ev və sosial təsərrüfat obyektlərinin istiliklə təminatı da gündəmdədir. Artıq Şuşada 7 qazanxana tikilərək istifadəyə verilib. Bu istiqamətdə işlər növbəti qış mövsümündə də davam etdiriləcək. Qaydalarda nəzərdə tutulmuş 9 dağ rayonu üzrə qazanxanaların istilik təhsil obyektlərinin işə qoşulması prosesinə artıq başlanılmışdır. Həmçinin Şuşa şəhərində də bizim 8 istilik təhsil obyektimizin işə qoşulması nəzərdə tutulmuş və orada qazanxanaların qoşulma prosesi başlamışdır və mədəniyyət paytaxtımız olan Şuşa şəhərində də bu işlərə ciddi fikir verilmiş və bütün təmir bərpa işləri yekunlaşdırılmışdır. Bir sözlə, aidiyyatı qurumlar qarşıdan gələn qış mövsümünə hazırlıq işlərini başa çatdırmaq üzrədir. Bütün tədbirlərin vaxtında icrası təmin olunacaq. Rauf Məmmədov, Novruz Kazımov, AzTV Xəbər. Heydər Əliyev ili çərçivəsində Laçında sözümüz imzamızdır, adımız simamızdır adlı tədbir keçirilib. Azərbaycan dilinin saflığının qorunması və dövlət dilindən istifadənin daha da təkmilləşdirilməsi istiqamətində müzakirələr aparılıb. Ətraflı Laçına izam olunan əməkdaşımız Röya Qarabağlının sujeti. Nərgiz, Yusif, Lalə. Bu balaca fidanların timsalında Laçın məktəbliləri ilə biz də qürur duyuruq. Çünki illərdən sonra məhz onların sayəsində bugün Laçının 2 nömrəli məktəbində tədris başlayıb. Nəhayət ki, illərdən sonra işğaldan qurtulan doğma torpaqlarımızda ana dilimiz öyrənilir və danışılır. Dilin saflığının qorunması ən ümdə məsələlərdən biridir. Laçında təşkil edilən Sözümüz imzamızdır, adımız simamızdır adlı tədbirində mövzusu məhz ana dilimiz idi. Ümumilli lider Heydər Əliyevin 100 illiyi. Azərbaycan dilinin saflığının qorunması və dövlət dilindən istifadənin daha da təkmilləşdirilməsi ilə bağlı tədbirlər haqqında dövlət başçısının fərmanının 5 illiyi münasibəti ilə keçirilən tədbirdə Dövlət Dil Komissiyası yanında monitoring mərkəzinin bu istiqamətdə gördüyü işlərdən danışıldı. Burada məhz yeni qoyulacaq adlarda Azərbaycan dilinin saflığının qorunması, düzgün tətbiqi məsələsi, xüsusən də reklam daşıyıcılarında Azərbaycan dilinin düzgün tətbiqi çox vacib və əhəmiyyətli olduğu üçün hesab edirəm ki, həqiqətən də adımız simamızdır məsələsinə biz xüsusi olaraq diqqət yetirməliyik. Xoçaz, Abdallar kimi toponimlərin yenidən qədim yurd yerlərimizdə məkan adı kimi istifadə olunmasının əhəmiyyətli addım olduğu qeyd edildi. Bundan fərqli olaraq sahibkarlıq subyektlərinə, müəssisələrə adların verilməsində əcnəbi sözlərdən istifadə edilməsi isə qınanıldı. Çox təəssüflə qeyd etmək istəyirəm ki, bugün hər yerdə qarşımıza çıxan reklam mətnləri öz cəlbediciliyi, rəngi, palitrası ilə bizim diqqətimizi cəlb etsə də, amma təəssüflə qeyd edək ki, bu mətnlərdə qüsurlar, ədəbi dil norma pozuntuları geniş vüsət alıbdır. 3 illik fəaliyyətimiz nəticəsində biz həddindən çox monitorinqlər aparmışıq və bu monitorinqların nəticələrini əks etdirən 6 kitab ərsiyə gətirmişik. Ümid edirik ki, bu azad olunmuş torpaqlarımızda da monitorinqlər aparacaq. Azərbaycan dili və reklamlarımız, Azərbaycan dilinin saflığının qorunması və düzgün tətbiqində monitoring mərkəzinin rolu və digər mövzularda müzakirələr aparıldı. Sonda isə məktəblilər arasında bilik yarışı keçirildi. Qalib şagirdlərə mükafatlar təqdim olundu. Röya Qarabağlı, Çingiz Gəniyev, Əntiqə Fərəcova, AzTV Xəbər. Azərbaycan bu dəfə Türk dünyasında ilk dəfə keçirilən Beynəlxalq Teatr Festivalına ev sahibliyi edir. Beynəlxalq Türksoy Teatr Festivalının mətbuat konfransı da keçirilib. Əhəmiyyətli fikirlərin və gələcək əməkdaşlıq layihələrinin müzakirə olunduğu konfransdan sonra Qarabağ namə tamaşası nümayiş olunub. Məqsədimiz Türk dünyasının teatr xadimlərini bir yerə toplamaq, teatrların vəziyyətini müzakirə etməkdir. Ən əsası isə türk dilli xalqların zəngin mədəni müxtəlifliyini nümayiş etdirməkdir. Bu fikirlər Dövlət Akademik Milli Dram Teatrında keçirilən mətbuat konfransında səsləndirildi. Bugünə qədər Türk dünyasında teatr platforması yox idi. Ona görə sözü gedən festival türk dilli ölkələrin teatrlarının bir-birinə inteqrasiyasına mühüm töhfə verəcək. Konfransda qeyd olundu ki, bundan sonra festival hər il keçiriləcək. Növbəti il isə festivala Türkmənistanın Aşqabad şəhəri ev sahibliyi edəcək.
her bir Türk halkının, Türk dilli halklar məhz dramaturgiya ilə, bədii ədəbiyyatla öz dillerini koruyup gələcək nəsillərə çatdırırlar. Ve bugün de bu dramaturgiya festivalı, teatr festivalı çok sevindiricidir. Açılış mərasimində çıxış edən Mədəniyyət Naziri Adil Kərimli, Şuşanın Türk dünyasının mədəniyyət paytaxtı seçilməsindən sonra bir çox silsilə tədbirlərin həyata keçirildiyini bildirdi. Birinci Beynəlxalq Türksoy Teatr Festivalının da bu silsilədən olduğunu vurguladı. Türksoy'un baş katibi Sultan Rayev ise festivalın əhəmiyyətindən söz açdı. Qeyd etdi ki, festival 6 müxtəlif Türk dövlətini və onların sənətçilərini bir yerə toplayıb. İstedadlı aktyorlar, rejissorlar, dramaturglar ve prodüserlərə öz əsərlərini beynəlxalq səhnədə nümayiş etdirmək üçün unikal məkan olan festival açılışını Qarabağnamə tamaşası ilə etdi. Quruluşçu rejissoru, xalq artisti Mərahim Fərzəlibəyov olan səhnə əsərində ictimai siyasi məsələlərlə yanaşı ailə məişət hadisələri də öz əksini tapıb. Qeyd edək ki, festival tamaşaları noyabrın 2-sindən itibarən təqdim ediləcək. Teatr festivalında nümayiş olunacaq tamaşaları Beynəlxalq Münsiflər Heyəti qiymətləndirəcək. Səhnə əsərləri isə 6 nominasiya üzrə mükafatlandırılacaq. Gülnas Hacıyeva, Xalid Əliyev, Xavər Zayrova, Sevgəlizadə, ASTV Xəbər. Bakı beton konstruksiyaları və Balaxanın metal məmulatları məhdud məsuliyyətli cəmiyyətləri özəlləşdiriləcək. Artıq bu istiqamətdə işləri də başlanılıb və bugün hər iki müəssisəyə media tur təşkil edilib. Əməkdaşımız Vüsal Arifsoy da həmin turda iştirak edib. Bakı beton konstruksiyaları müəssisəsində müxtəlif ölçülü dəmir beton borular, dabanaltı boru keçidləri, dəmir beton körpü tirləri, şüşəlifli beton məhsulları istehsal edilir. Zavodun məhsulu olan dəmir beton borulardan əsasən birinci dərəcəli yollarda istifadə olunur. Borunun əsas göstəricilərinə uyğun istehsal olunur, laboratoriya şəraitində nümunələr götürülür, sınaqlar olunur. Keyfiyyat baxımından yüksək keyfiyyətli sonda məhsul alınmağa biz nail oluruq. Hələ taslara yorunun, biz bütün boruların biz vermişik. 11-12 metr dərinliyidə gedən borular, o da dərinliyidə olan borular çox önəmlidir. Onun yük götürməsi yüksək olur. Qarabağ İqtisadi Zonasında aparılan bərpa quruculuq işlərində bu beton dəmir borulardan geniş istifadə olunur. Qarabağda Şuşa şəhərinə çəkilmiş Zəfər yolunun körpü tirlərinin istehsalı bizim müəssisədə təşkil olunmuşdur. Hal-hazırda Qarabağ İqtisadi Zonasında təşkil olunmuş layihələrdə davamlı olaraq istehsal olunur məhsullarımız. Müəssisə Zəfər Parkının inşasına da öz töhfəsini verir. İkincisi aparılan Zəfər Parkı üçün beton sivayələr də məhz bu zavodda istehsal olunur. Hazırda həmin sivayələrin bir neçəsinin qəlbinə beton tökülməsi prosesi həyata keçirilir. Bu betonlar bir qəlblərinizə doldurulub. İndisə birazdan da par veriləcək. Buxar verilir, par verilir. Bu qurumadan sonra, müəyyən vaxtdan sonra bu betonlar üst açılır. Qasılardan sonra bu sınaq nəticələri götürürük. Pardan sonra bu beton nəticələri götürülür və yuxarı məlumat edir ki, hazırda sivaylarımız necədir, vəziyyət necədir, hazırda istehsala bırakmaq olar olmaz. Zavodun illik istehsal gücü 80 min kub metr beton məmulatları təşkil edir. 2007-ci ildən fəaliyyətə başlayan Balaxanı Metal Konstruksiyaları Zavodu isə beynəlxalq standartlara cavab verən texniki avadanlıqlarla təchiz olunub. Burada müxtəlif ölçüdə metal şkaf və rəflər, dolablar, məhəccərlər, elektrik dəmir qutuları, transformator məntəqələri, dam örtükləri istehsal olunur. Bu sex bizdə sırf mühafizə çəpərləri üçün qurulubdur. Bu dəzgahlar düzləşdirici və kəsici dəzgahlarımızdır. Sonra kontaklama dəzgahlarında metallar eninə və uzununa kontaklandıqdan sonra bükmə dəzgahında bükülür, ondan sonra da elektrostatik toz boya ilə boyama sahəsinə ötürülür və sonda bu şəkildə mühafizə çəpəri ortaya çıxır.
Zavodun illik istehsal gücü 1 milyon 200 min tondu. Hazırda müəssisədə 60'a yaxın işçi çalışır. Müəssisəmiz 8 istehsal sahəsindən ibarətdir. Və çeşidlərimiz çox rəngarəngdir. Oturacaqdan zibil qutusundan tutmuş metal karkaslar, demək yüksək gərginlikli yuvalar, demək yarım stansiyalarda istifadə olunur. Mühafizə çəpərləri, metal betonlama işlərində istifadə olunan həsirlər. Yəni müxtəlif çeşidli mallarımız siz internet saytımızda və nümunələrimiz burada yerləşmiş, hamısına tanış ola bilərsiniz. Hazırda Bakı beton konstruksiyaları və Balaxanı metal məmulatları əmcirləri özəlləşdirmə rəfəsindədir. Hər iki müəssisə artıq əmlak məsələləri dövlət xidməti tərəfindən müvafiq qaydada aqrar kreditdən təhvil qəbul alınmış, əmlak məsələləri dövlət xidmətinin tabiliyinə götürülmüş. Müəssisələrdə özəlləşdirmə komissiyaları yaradılmış, inventarizasiya və məsləhətçi şirkətlərin iştirakı ilə qiymətləndirmə işləri aparılmış, yeni hüquqi şəxslər təsis edilmişdir. Qeyd edək ki, Bakı Beton Konstruksiyaları MMC-nin nizamnamə kapitalı 7 milyon 108 min, Balaxanı Metal Məmulatları MMC-nin nizamnamə kapitalı isə 4 milyon 653 min manatdır. Vüsal Arifsoy, Bağır Kərimov, Rauf Məmmədov, ASTV Xəbər. Təbiət qoynunda yaşıllıqların əhatəsində həm sağlamlığınızın qeydinə qalıb, eyni anda da istirahət etmək istəyirsinizsə, çox fikirləşməyə ehtiyac yoxdur. Bu xüsusiyyətləri özündə birləşdirən Şahdağ, Quba, Entruskovetsk müalicə sanatoriya kompleksi qısa müddətli istirahətə gələnlər üçün əsl Entruskovetsk təcrübəsini təklif edir. Hələ də bu məkanla tanış deyilsinizsə, növbəti reportaj elə sizin üçündür. Təbiət əhatəsində sağlam və keyfiyyətli istirahətin vəhdətini yaşamaq istəyənlər Şahdağ Quba Truskavet müalicə sanatoriya kompleksini seçə bilərlər. Bu mərkəz bir çox xəstəliklərin şəfa ocağıdır. Hər bir adamın sağlamlığı buradadır. Heç xəstə olmasın, gəlsin burada, o bütün bədənin şılaqlarını çıxardan hər şey var. Sinir sistemi sakit edən brom, yod vannaları var. 5-ci dəyədə burada oram çox gözəldir. Ayaq vannası, limfatrinaj, darsan var. Çox, prosedur çoxdur, çox gözəldir, hamısı yaxşı gedir. 4 gün var gəlmişəm, əzəli sinir ağrıları ilə əlaqədar gəlmişəm, onurğa problemi var. Ağrılar var ayaqlarımda, qollarımda, yaxşılığı doğru gedir. Müalicə sanatoriya kompleksini hər ay minlərlə qonaq ziyarət edir. Onların içərisində xarici ölkələrdən gələnlər də olur. Lakin sanatoriyanın xidmətlərindən daha çox yerli turistlər istifadə edir. Biz 10 günlük gəlmişik də. 10 günü həm müalicə qəbul edirəm, həm istirahət edirəm. Bu çox vacibdir mənim üçün. Biraz müddət keçəndən sonra hiss eləyirsən ki, ağrıların azalır, özü daha yumraq hiss eləyirsən. Bu kompleksdə bronxial asma kimi tənəffüs sistemi xəstəliklərindən əziyyət çəkənlər üçün xüsusi duz otağı mövcuddur. Endokrinoloji problemlərdən şəkər, dayaq hərəkət sistemi xəstəliklərindən əziyyət çəkənlər burada təcrübəli tibb personalının və həkimlərin nəzarətində ixtisaslaşmış müalicə kursu keçirlər. Prosedurlar isə individual olaraq təyin edilir. İlkin olaraq bütün pasiyentlər kardioloji müayinədən keçirlər. Əgər hansı bir problem ya dəyişiklik aşkar olunursa, o zaman EXO müayinəsi edirik, bəzi analizləri əlavə göndəririk və ondan sonra analizlərdən elə bir cavab olaraq, onlara uyğun olaraq həkimlərimiz fizioterapevtik prosedurlar təyin edirlər. Əsasən uşaqlardakı olan DCP-li, yəni ki, uşaq cerebral refleks olan uşaqlarla, ondan sonra rehabilitasiya mərkəzimiz skalioz kifoslardır, hətta 3-cü dərəcəyə qədər çıxan bir skalioz kifozlar dozların biz onların müalicəsini və rehabilitasiyasını geçiririk. Müalicə sanatoriya kompleksinin qarşıdan gələn tətil günlərində xüsusi indirimli kampaniyası da var. 5 fizioterapik prosedurdur. Deməli, eyni zamanda oteldə yaşamadı, 3 dəfə qidalanmadı və bütün otelə aid olan spa prosedurlarından tutmuş Kids Club və oteldə olan bütün prosedurlar həmin o kampaniya daxildir. Kampaniya 400 nəfəri əhatə edə biləcək. Bir sözlə, Qubada, Qudyal çayın yaxınlığında inşa edilən mərkəz həm uyğun qiymətdə müalicə almaq, həm də ən yüksək şəraitdə dincəlmək üçün ideal məkandır.
Veyseloğlu Şirkətlər Qrupu bu ilin sonuna kimi 200 yerli fermerlə kənd təsərrüfatı məhsullarının birbaşa satın alınması ilə bağlı razılaşma əldə edəcək və hazırda qrup 170-dən artıq yerli fermerin məhsulunu öz satış nöqtələrində alıcılara təqdim edir. Veyseloğlu Şirkətlər Qrupu bu ilin 10 ayı ərzində fermerlərdən təxminən 47 milyon manat dəyərində 45 min tondan artıq kənd təsərrüfatı məhsulu alıb. Şirkətlər Qrupu bu məhsulları öz satış nöqtələri olan Araz və Oba Market şəbəkələrində alıcılara təqdim edib. Məqsədimiz Veyseloğlu Şirkətlər Qrupu olaraq keyfiyyətli məhsulları müştərilərimizə çatdırmaq idi. Bununla bağlı biz fermerlərlə iş birliyinə başladıq. Əsasən onlarda yetişdirmə məsələlərinə, aqronom xidmətlərinə, toxumçuluq proseslərinə ciddi nəzarətləri götürdük. Xaricdən ekspertlər dəvət etdik. Qablaşdırma standartlarını 30-durduq. Veyseloğlu hal-hazırda müxtəlif bölgələrdən olan 170-dən çox fermerlə əməkdaşlıq edir. İlin sonuna dək bu rəqəmin 200-ə çatdırılması planlaşdırılıb. Hardasa 6 region üzrə ambarlarımız var. Hər bir regionda da həmin depolarda bizim özümüzün keyfiyyət mütəxəssislərimiz və aqronomlarımız var ki, birbaşa fermerlərə xidmət göstərirlər. Əsasən, ümumi bir data ilə bağlı vacib olan məsələlərdən də biri biz fermerlərə planlama veririk və onlara bildiririk ki, il ərzində biz holding olaraq və Veyseloğlu Şirkətlər Qrupu olaraq nə qədər məhsul alma gücümüz var. Fermerlərdən alınan məhsulların keyfiyyəti ilə yanaşı becərmə zamanı pestisit və gübrələrdən istifadə standartlara riayət olunmasına nəzarət edir. Fermerlər həmçinin aqronom məsləhəti ilə də təmin olunurlar. Veyseloğlu ilə işləyirik. Veyseloğluna da ki, təbiidir ki, verdiyimiz məhsullar da çox keyfiyyətli bir qaydada veririk məhsulları və onlar da bizə qarşı həm ödəməsi, həm qəbulunu çox gözəl bir şəraitdə, bir gözəl əməkdaşlıq qaydasında da həyata keçirirlər. Təbiidir ki, biz zamanla ayaqlaşırıq və yeni intensiv bağların salınmasında artıq biz bunda iş aparırıq. Təsərrüfat genişləndikcə biz daha da ruhlanırıq. Veyseloğlu Şirkətlər Qrupu bu ilin sonuna dək fermerlərdən 60 min tona dək məhsul almağı planlaşdırıb. Nübar Rızayeva, Rüya Bənəniyarlı, ASTV Xəbər. Belə hörmət və dəyərli izləyicilərimiz, xəbərləri təqdim etdik. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.